Bu şehri burada deməyə dəyər. Bu xalqın ölməyə
hakkı var. Bu halkın vatan adına, vatandaşlık adından danışmağa çok büyük hakkı var. Bu güzel Qarman Çalan kardeşim bir soru seyirler eləsin. Mən elə məclisimizin açılışını o şehirle başlamak istəyirəm. Heç kim toxunmasın Azərbaycana. Yanalı pələkdi, şirdi bu torpaq. Köşündən süt verib Prometeyə, müqəddəs ocaqdı, pildi bu torpaq. Zərdiş dudağında güllü kəlmədi, dünya xalısından keçən ilmədi. Kılıncını vurdu.